Həkimlər pasientin gözündən 12 santimetrlik qurd çıxardıb. Həştərxanada 17 yaşlı qız sağ gözündə narahatlıq şikayəti ilə təcili yardım şöbəsinə müraciət edib. Vilayətin Səhiyyə Nazirliyindən verilən məlumata görə göz qapağı nahiyəsinin hər tərəfli müayinəsindən sonra ona dərhal helimint diaqnozu qoyulub. Uzunluğu 12 santimetrə çatan helimintin çıxarılması anesteziya təsiri altında aparılıb. Xəbərlə bağlı cərrah oftalmoloq Leyda Kazımova Səhiyyə televiziyasına danışıb. Toplum kimi hiss edirlər. Bu da öz növbəsində özünü doğruldur. Çünki dərhal gözə düşən kimi özünü büruzə vermir. Bəzən də bu 10 santaya qədər uzana biləcək sapvari bir qurtlar, helmintlər bir müddət toplanaraq elə bir diskomfort mühit yaradırlar. Çox təəssüf, bunlar yalnız qapaq altında yox, gözün konyuktivasında, tenon qatında nadirən, amma gözün iç qatlarına da sirayət edə bilirlər. İnsanın birbaşa, bilavasitə görməsinə təsir etməsə də bir çox infeksion proses yarada bilirlər. Əlbəttə ki, onlar xaric olunmalıdır. Doktor Leyda Kazımova bildirib ki, bu xəstəlik həm oftalmoloq, həm də infeksionist tərəfindən müayinə olunmalıdır. İnfeksionist və oftalmoloq tərəfindən müalicə olunmalıdır. Həm lokal, yerli, həm eyni zamanda cərrahiyyə tələb olunursa, həmin yer açılmalıdır və mümkün mərtəbə helmintlər xaric olunmalıdır. Olmasın deyə nə etməliyik? Özümüzə, gözümüzə, üzümüzə və bədənimizə istifadə etdiyimiz bütün mayələrin, suların tərkibinin təmizliyinə əmin olmalıyıq. Sanitar təmizliyə fikir verməliyik. Bilmədiyimiz gölməcələrdə, təmiz olmayan baseynlərdə çimməməliyik. Bu çox vacibdir və üzümüzü yuduğumuz suya fikir verməliyik. Mən burada birbaşa da amöbio dizenteriya yaradan və gözdə amöboid keratit yaradan kiçik hüceyrəli problemə toxunmaq istəyirəm. Bu nə zaman olur? Kontakt linza istifadə edib və üzlərini təmiz olmayan suyla yuyan insanlara aiddir. Həkim eyni zamanda vurğulayıb ki, dəniz, göl, hovuzlardan istifadə edənlər xüsusilə gigiyenik qaydalara riayət etməlidir.